Alimlerden olan, zahidliğiyle seçilen alim İbrahim İbn Şəqih Rahimullah Taala'nın yanına bir kəs gəlib nəsihət istəyir. Deyir, ey şeyx, insanlar məni salih hesab edir. Mən özümü hardan bilim ki, həqiqətən Allah yanında salihlərdənəm. O hikmətli bir cavab verir və deyir, əgər özünü yoxlamaq istəyirsənsə, əvvəlcə gizlin etdiyin hər hansısa salih bir əməli insanların önündə et. Əgər sənin bu əməlindən dolayı yenə də səni salih sayarlarsa və sənin bunu edərkən qəlbində riya, tərif istəyi keçməzsə, bu ixlasın əlamətidir. Amma yox, qəlbində insanların tərifinə, sevincinə meyin yararsa, bil ki, nəfs qarışıb bunu. Və sonra buyurur, qəlbinə dünyanı təklif et, malı, şöhrəti, rahatlığı düşün və bax gör qəlbin ona necə reaksiya verir. Əgər qəlbin dünyaya bağlanarsa, deməli sən hələ islah olmağına ehtiyac var, islah olanlardan deyilsən. Əgər qəlbin əksinə, axirəti üstün tutursa, bu xeyirli bir əlamətdir. Və sonra deyir, nəfsinə ölümü tövsiyə et, ölümü tez-tez xatırla. Əgər nəfsin bundan qaçmır, əksinə axirətə hazırlaşırsa və buna razı olursa, ümid var ki, sən salihlərə yaxınsan. Çox gözəl, ibrətli bir hadisə, bir qissədir bu.